Lənkəran Dövlət Universitetinin həyətində təşkil olunan tədbirdə universitetin rektoru Profesor Asəf İskəndərov çıxış edərək, ölkəmizdə son illər təhsil sistemində aparılan islahatlardan, universitetin təhsil və elm sahəsində əldə etdiyi uğurlardan danışıb, məzunlara müstəqil həyat yollarında yüksək nailiyyətlər arzuladı. Tədbirdə bildirildi ki, universitetin professor müəllim heyəti və çoxsaylı tələbə kollektivi, ümumilli lider Heydər Əliyevin Lənkəran Dövlət Universiteti təhsil və elm ocağı olmaqla həm də bölgənin böyük mədəniyyət mərkəzinə çevrilməlidir tövsiyəsini rəhbər tutaraq, qarşıya qoyulmuş vəzifələri uğurlu həyata keçirir. Daha sonra məzun günündə söz valideynlərə və məzunlara verildi. Tələbəli illərindən və yoldaşlarından ayrılmağın çətin olduğunu bildirən məzunlar duyğulu hisslərlə bir-birlərini təbrik etdilər. Gözəl kollektivdən, tələbə yoldaşlarımdan, bizə zəhməti keçən müəllimlərdən uzaqlaşırıq. 4 il ərzində bu universitetdə təhsil aldıq, çox sevinci günlərimiz oldu. Mən də bütün məzunları təbrik edirəm. İlk tələbəliyimiz bu universitetdə keçdiyi üçün bugün bu universitetdən ayrılmaq bizə çox çətin gəlir. Tədbirdə universitetin ictimai həyatında fəal iştirak etmiş tələbələrin bir qrupuna fəxri fərmanlar, xatirə hədiyyələri təqdim olundu. Sonda universitetin bədii yaradıcılıq müsabiqəsi qaliblərinin çıxışı dinlənildi. Ölkənin cənubunda yeganə ali təhsil ocağı olan Lənkəran Dövlət Universitetində 20-dən artıq ixtisas üzrə 2000 nəfərə yaxın tələbə və magistr təhsil alır. Nuranə Tərlanqızı, Şahin Mirzəyev, Lənkəran.